Meksikanın Kitodakı səfirliyinə baskın zamanı saxlanılan Ekvadorun keçmiş vitse prezidenti Jorge Glass açlıq aksiyasına başlayıb. Bu barədə onun vəkili Sonia Gabriela Vera Garcia məlumat verib. Açlıq aksiyası keçirən Jorge ilə əlaqə saxladıq. O, Meksiko hükümətinə minnətdarlığını bildirdi. Dedi ki, sıxınacaq ona azadlıq vermədi, amma siyasi motivlərlə təqib edilən insan ləyaqəti verdi deyə vəkil X-də yazıb. Xatırladaq ki, bir müddət əvvəl Ekvator mediası Glass'ın komada olduğunu bildirib. Qeyd olunub ki, keçmiş vitse prezidentin səhhətinin pisləşməsinə onun dövlət xidməti tərəfindən verilən yeməkləri qəbul etməkdən imtinası səbəb ola bilər.